Bakıda güclü yağış, şimşək müşahidə edilir. Səhər saatlarından davam edən yağış yolları iflic edib. İzləyicilərimizin göndərdiyi videodan da aydın olur ki, yağış yollarda ciddi fəsadlar yaradıb. Badamdarda sürüşmə ərazisindən 20-ci sahəyə düşən yol keçid üçün tam bağlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin məlumatına görə isə soyuq hava şəraiti bugünün sonuna kimi davam edəcək. Həftə sonundan etibarən temperaturun qalxacağı gözlənilir.